Qadın emosional olmasa, ana ola bilməz. Ana da olmasan, cəmiyyət yoxdur. Və bu çox ciddi bir xarakterdir, bu çox ciddi bir özəllikdir ki, Allah Teala qadını belə yaradıb. İslam qadına azadlıq verib. Bugünün müasir azad qadını ilə İslamda verilən azadlıq arasında nə kimi fərqlər var sizcə? Qadın heç azadlıq qoyulsun bir kənara, insan yerinə qoyulmuyor. Halbuki İslam gəldi, qadına bu qədər dəyər verdi, bu qədər qiymət verdi, onu qaldırdı. Bu kişi sən məclisə girəndə o cəmiyyətin içində ayağa qalxırdı sənin üçün. Bu çox ciddi mesajdır cəmiyyətə. Onu reallığa çevirmək üçün həqiqətin bir təcəssümünə ehtiyac var ki, hər kəs bir real nümunə axtarışındadır və bizdə İslam da əslində belə real nümunələrlə doludur. Və bunun ən bariz nümunəsi də Həzrəti Fatimə-i Zəhradır. Xanım Zəhraya nəzər yetirəndə biz orada zərif və zərif olduğu qədər də mükəmməl, möhkəm, mübariz, sarsılmaz, cəsarətli bir qadın görürük.